Cənab Nazir, müsahibə razılıq verdiyinizə görə təşəkkürümüzü bildiririk. Birinci sualım, son zamanlar, bu son zamanların tarixini özünüz istədiyiniz vaxta çəkə bilərsiniz. Ermənistan ordusunun fəallaşmasının səbəbləri ilə bağlıdır. Siz necə bilirsiniz, onlar qorxudurlar yoxsa qorxurlar özləri? Qorxurlar. İndi bu fikrimi daha geniş deyəcəm. Xatırlayırsınızsa, möhtərəm cənab prezident 2013-cü ilin yekunları müşavirəsini keçirdəndə çıxışında qeyd eləmişdi ki, ordu quruculuğunda yeni mərhələ başlayır. Möhtərəm cənab prezident qeyd eləmişdi ki, biz bugün yeni strategiyadan istifadə edəcəyik. Cənab prezidentin tapşırığı ilə silahlı qüvvələrdə hərbi siyasi, regionda hərbi siyasi vəziyyəti nəzərə almaqla yenidən silahlı qüvvələrin əsasnaməsi işləndi, təşkilatı ştat strukturu işləndi və möhtərəm cənab prezident tərəfindən təsdiq olundu. Və qısa bir müddətdə orduda yeni təşkilatı ştat strukturuna gediş həyata keçirildi və bu işlərin davamı olaraq cəbhə bölgəsində, xüsusilə də cəbhə bölgəsində böyük işlər görüldü. İlk növbədə taktiki baxımdan, ateş sisteminin təşkili baxımından, təhlükəsizliyi baxımından, hava hücumundan müdafiəsi baxımından, istehkam baxımından və digər məsələlər, indi bunları hamısı burada sadalamaq olmur, digər məsələlər həll olundu və ordu bu istiqamətdə çox gücləndi. Və bir məsələni də qeyd eləmək istəyirəm ki, qısa bir müddətdə cəbhə bölgəsində, xüsusilə də hərbi hissələrdə bütün silahlar yeni, müasir, zirehli maşınlarla, silahla, raketlərlə, ateş yayım sistemlərlə əvəzləndi. Təbii ki, mən xüsusi qeyd etmək istəyirəm ki, möhtərəm cənab prezident Naxçıvan Muxtar Respublikasında müdafiəsini xüsusi diqqət mərkəzində saxlayır və cənab prezidentin tapşırığı ilə Naxçıvanda əlaiyyətli ümumi qoşun formalaşdı. Və qısa bir müddətdə bu ordu komplektləşdi və yeni müasir silahla təchiz olundu. Və xatırlayırsınız, möhtərəm cənab prezident Naxçıvana gedəndə özü də şəxsən o silahlara baxış keçirtdi. Və bu ordunun hazırlığını yoxlamaq üçün Naxçıvanda iri miqyaslı təlimlər keçirildi. Mən sizə deyim ki, təlimlərdə 20 minə yaxın şəxsiyyət, 400-dən çox silah texnika və artilleriya qulları iştirak edirdi. Təbii ki, düşmanlarımız bunu görən kimin bunlarda bir vahimə yarandı. Bunların həm demografik, həm iqtisadi imkanları Azərbaycanla əyaqlaşmağa imkan vermir. Bunlar nə etmədilər? Bunların yeganə bir yolu təxribatdır. Və bunlar təxribata alatdılar. Təxribat nədən ibarətdir? Bunlar başladılar Azərbaycanla Ermənistan dövlət sərhədində bizim mülki əhaliyə atəş açmağa. Bilirsiniz ki, Qazax istiqamətində atəş açırlar, bizim yaralılarımız var, həm belə deyək, uşaqlar, qadınlar, həm də təxribatın davamı olaraq Naxçıvanda. Təbii ki, iki qat, üç qat cavab alan kimi başladılar hay-küy qaldırmağa ki, bizi qırırlar. Elan verdilər, öz kütləvi informasiya vasitələrində çıxış edirlər ki, snayperlər götürülsün və digər məsələlər. Təbii ki, hələ ki, erməni silahlı qüvvələri Azərbaycan ərazisini tərk etməsə, Azərbaycan silahlı qüvvələri onlara layiqincə cavab verəcək. Bir məsələyə də toxunmaq istəyirəm. Bizim Naxçıvanda Alayettinun qoşu ordu formalaşandan sonra təbii ki, ermənilər öz ərazisində bir-iki dənə post qoydular. Təbii ki, bu postlar öz daxili auditoriya işarə edir ki, biz də burada nəsə eləyirik. Ancaq təbii ki, bu bir-iki post məsələni həll eləmir. Buna baxanda ermənilər davam elədilər öz təxribatlarını, başladılar bizlə informasiya təxribatı aparmağa və şayə yaydılar ki, nəsə bunlar bizim torpağımızı zəbd ediblər. İlk növbədə mən xatırlatmaq istəyirəm ki, Müdafiə Naziri təqzimlə çıxış elədi. Hətta mənə göstərdilər ki, Ermənistan kütləvi informasiya vasitələri də təqzib etmişdilər ki, belə şey yoxdur, təxribatdır. Sonra nəsə bizim bəzi kütləvi informasiya vasitələri başladılar bunu şişirtməyə, yaymağa və ermənilərə bu təxribatdan istifadə eləmək imkan yaratdılar. Müdafiə Naziri ikinci dəfə bunu təqzib etdi, dedi ki, belə şey yoxdur. Ümumiyyətlə, mən demək istəyirəm ki, mən özüm 93-cü ildən 2003-cü ilə kimi dövlət sərhəd xidmətində xidmət eləmişəm, sərhəd qoşunlarında və bir vaxt Qərargah rəisinin birinci müavinin vəzifəsində fəaliyyət göstərmişəm və birbaşa dövlət sərhədin mühafizəsinə cavabdeh şəxs olmuşam. Dövlət sərhəd haqqında neytral zona anlayışı yoxdur. Bir erməni əskəri bizim əraziyə girməyibdir və girə də bilməz. Qorxurlar.
Elə verdiyiniz cavabdan çıxış eləyib belə bir sual vermək istəyirəm, cənab general. Kütləvi informasiya vasitələrimizin bu hərəkətləri, xüsusilə indi bu saat misal çəkdiyimiz hərəkətləri, siz nə dərəcədə narahat edir? Ümumiyyətlə, mətbuatımızın davranışı bir uman yer olaraq, umacaq yer olaraq sizi qan eləyir mi? Bilirsiniz, bəzi kütləvi informasiya vasitələrinin nümayəndələri öz şəxsi mənafiyini millətin və dövlətin mənafiyindən üstün tutur. Bu çox təhlükəli bir məsələdir. Təbii ki, mən hesab edirəm ki, bütün ictimaiyyət bunlara qiymət verməlidir və bunlar bu çirkin əməllərindən əl çəkməlidir. Bilirsiniz, bəzi hallarda orduya aid məlumatları yayırlar. Bizim hərbi texnikanın hərəkətini çəkib verirlər internetə. Bunu qəti yol vermək olmaz. Ha, sizi bir duru yerin iki dəfə istifaya göndərmişlər. Hansı günahlarla az qala müştərəkləşdirməmişlər. Ümumiyyətlə, internet resurslarının fəallaşdığı bir periodda nə təklif eləyərdiniz ümumiyyətlə? Vətəndaşlara, bax, bu gələcək çağırıcılar sabahın əskərləridir, birisi günün sabitləridir, yaxşı halda şəhidləridir, nisbətən pis halda tutaq ki, əlilləridir. Nazir olaraq. Ümumiyyətlə, mən demək istəyirəm ki, biz hamımız gərək Möhtərəm Cənab Prezidentin ətrafında sıx birləşək və vətən uğrunda mübarizəyə hazır olaq. Və bütün o, belə deyək, hansısa şəxsi münasibəti kənara qoyaq. Mən xüsusi qeyd etmək istəyirəm ki, mən bilirəm təbii ki, məlumatlarımız var bu yazılarla kim məşğuldur. Bu hansı ki, belə deyək də, o ordudan qovulan, hansısa şəxsi münasibət zəminində bu yazıları yazan, təbii ki, biz bunlara fikir vermirik, ancaq ümumiyyətlə hərbi sirin yayılmasına qarşıyıq biz və bu istiqamətdə mən hesab edirəm ki, tədbirlər görüləcək. Ermənistan silahlı qüvvələrinin ümumiyyətli vəziyyəti barədə mənəvi psixoloji, hərbi texniki, bütün bu mühiti barədə, yaşadıqları barədə, düşündükləri barədə nə məlumatlara maliksiz, cənab nazir? Bizdə olan məlumata görə və biz də bilirik ki, bu həqiqətdir. İlk növbədə mənəvi psixoloji durumu Ermənistan silahlı qüvvələrinin aşağı səviyyədədir. Və xüsusilə də Qarabağda yerləşdirən bölgələr, bölmələr ilk növbədə Ermənistandan gələn ermənilərlə, Qarabağ ermənilərlə qarşı durmalar, tez-tez hadisələr baş verir və qarşı durmalar olur. Və nəticəni biz də kütləvi informasiya vasitələrindən eşidirik. O ki, qaldı ki, ordunun təcizatından aşağı səviyyədədir, biz hamımız bunu bilirik. Ona görə ki, iqtisadiyyəti çökən dövlətin ordusunun təminatının nə səviyyədə olmalı, biz hamımız yaxşı bilirik. Bu da orduya imkan vermir ki, lazımi səviyyədə döyüş hazını həyata keçirsin, hansı da taktiki təlimləri keçirsin. Ancaq xırda bölüklərlə çıxırlar atəş meydanlarına, bir-iki dənə atəş açıb, yığışıb təzdən qayıdırlar öz dislokasiya yerlərinə. Ona görə də bugün biz Ermənistan ordusunun və Qarabağda yerləşən hərbi hissələrin döyüş hazını aşağı səviyyədə qiymətləndiririk. Nazir kimi fəaliyyətə başlayandan elə mənim bildiyimə görə əsas nizam-intizam sahəsində əlbizən gəlməyə çalışdınız ki, islahatları bu istiqamətə yönəldəsiniz. Bugün oradakı nizam-intizamdan qanisiniz mi, vəziyyətdən razısınız mı? İlk növbədə mən deyim ki, Möhtərəm Cənab Prezident tapşırıqların biri də xüsusilə də bu nizam-intizama fikir vermək, nizam-intizamı güclədirməklə əlaqədar idi. Bu istiqamətdə biz kompleks tədbirlər həyata keçiririk. Mən deyim ki, nizam-intizama birbaşa CHP daşıyan zabitlərin ştat vaid sayı çoxaldı. Birbaşa bölüydən tutmuş baş edərəyə kimin bu baş edərənin strukturu yönəlibdir. Və mən sizə deyim ki, bu istiqamətdə biz hansı işləri planlaşdırırıq? Fərdi tərbiyədən tutmuş, hərbi kollektivin formalaşması, hərbi qulluqçuların hərbiyə aid olmayan təsərrüfat işlərdən ayrılması, hərbi qulluqçular arasında qarşılıqlı hörmət, qarşılıqlı nizamlamaya aid hərəkətlər. Biz hərbi prokurorluqla birgə planımız var. Onlar hərbi hissələrə gedirlər və hərbi hissələrdə tədbirlər keçirdilər. Qanunları izah edirlər hərbi qulluqçulara. Mənim göstərişimlə intizam pozuntusu, cinayət törədən hərbi qulluqçular birbaşa hərbi hissədə məhkum olmalıdır və nizam intizama pozuntusu meyilli hərbi qulluqçular bu məhkəmədə iştirak eləməlidir. İctimaiyyətlə işləyirik, bilirsiniz ki, gedirlər hərbi hissələrdə olurlar. İkinci baxımdan biz təbii ki, hərbi nizam intizamı gücləndirmək üçün digər vasitələrdən də istifadə edirik və bugün biz psixoloji testlər keçirdirik. Mənim tapşırığımla orduya çağırışa gələn şəxsiyyət arasında həm mənə psixoloji durumu, həm də tibbi mənəni gücləndiriblər və orduya yaramayan şəxsiyyət ordudan kənarlaşdırılır. Bu kompleks tədbirlər mən hesab edirəm ki, yaxın bir vaxtda nizam intizamı gücləndirməsində öz sözünü deyəcək.
İnşallah. Yeri gelmişken dediniz ki, təsərrüfat işleriyle məşğul olmaqlar yığışdırılır. Biz böyle başa düşməliyik ki, bundan sonra əsker ayaq yolu təmizləməyəcək, yemək pişirməyəcək. Kifayət qədər bağlı dövlətdir. Yani bizim artık bunları öz gücümüz elbə imkanımız var. Əsker bu dövləti qorusun, vətəni qorusun. Tamamıyla düzdür. Möhtərəm Cənab Prezidentin tapşırığı ilə biz bu istiqamətdə işler həyata keçiririk. Artık mən deyim ki, bizim ştat vahidimiz də var bu işlərə mülki adamları götürmək. Ona görə də biz hardasa bir 3000-dən çox mülki adam götürmüş. Ümumiyyətlə, mən bunu siri açmam ki, Müdafiə Nazirliyinin 20 min yaxın yeni ştatla mülki işçilər təmsil olunacaqlar və biz mərhələ-mərhələ bax, bu əskərlərimizi və zabitlərimizi təsərrüfat işlərdən ayıracaq. Birbaşa ancaq döyüş hazırlığı ilə bunlar məşğul olacaqlar. Bir sual da yaranır, Cənab Nazir. Sizin təyinatınızdan sonra biz islahatların şahidi olduq təbii. Və bu islahatlar sırasında infrastruktur layihələri də var idi, əskərlərin, zabit heyətinin şəxsi keyfiyyətlərinin artırılması, gücləndirilməsi də var idi, onlar öz yerində. Bu indi maddi rifah halının yaxşılaşdırılması, əskər və zabitlərin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində Cənab Prezidentin Ali Başkomandanın tapşırıqlarının yerinə yetirilməsi istiqamətində nasıl işlər görülür? Mən deyim ki, biz sizlə yaqın ki, bu ilin axırına kimin şahidi olacaq, haradasa bir 10 yeni müasir hərbi hissəsinin açılışında iştirak edəcək. Möhtərəm Cənab Prezident bu məsələyə çox ciddi fikir verir. Xatırlayırsınız, 2014-cü ilin birinci yarısının yekunları ilə çıxışında demişdi ki, mənə şəkillər göstərmişdilər. Və mən göstəriş verdim ki, qısa bir müddətdə sosial bazanın gücləndirməsi, hərbi hissələrin, əskər yataqxanaların, əskər yeməkxanaların, zabit yeməkxanaların təmir olsun, yenilər tikilsin, şərait yaxşılaşdırsın. Bu istiqamətdə çox böyük işlər görülür və mən deyim ki, artıq ilin sonuna kimi biz yəqin ki, əksər bu işləri həyata keçirəcəyik. Təbii ki, bunların hamısını görmək qısa bir müddətdə mümkün deyil. Genelde biz bunu davam edəcəyik. Ancaq nailiyyətlərimiz var və yekunda biz sizi də dəvət eləyərik, iştirak eləyərsiniz. Bununla yanaşı mən xüsusi qeyd etmək istəyirəm ki, möhtərəm Cənab Prezident silahlı qüvvələrin döyüş hazını daha yüksək səviyyə qaldırması üçün tapşırıq veribdir və biz bugün birbaşa döyüş hazını təsir göstərən əskər vəzifələri ixtisar etdik. Onların yerinə müddətdən artıq xidmət edən müqavilə ilə şəxsiyyəti cəlb edir. Artıq biz hesab edirik ki, ilin axırına kimi 10 minə yaxın bu vəzifələrə şəxsiyyət götürəcəyik. 10 min artıq müraciət edənlər var. Biz onun hardasa 6000-dən çoxunu artıq qəbul eləmişik və əskər vəzifələrinə yerləşdirmişik. Bu həm ordunun döyüş hazını daha yüksək səviyyə qaldırır, həm də mən sizə deyim ki, bizim mənim tapşırığımla bu xidmətə cəlb edirlər cəfə böyük kəndlərdən, rayonlardan xidmət eləmək istəyənləri. Bunlar həm yeni iş yeridir, 10 min iş yeri az deyil, həm də bunlar iki qat maaş alırlar cəfə bölgəsində, həm də bunlar mən hesab edirəm ki, müdafiədə həm ailəsini müdafiə edir, həm də vətənini müdafiə edir. Biz hesab edirik ki, bunların gəlişi ilə silahlı qüvvələrin döyüş hazırlığı daha yüksək səviyyəyə qalxacaq. Təlimlərdən razı qaldınız mı? İştirak elədiyiniz təlimlərdən, hansı sahədə bizim daha böyük üstünlüklərimiz var, problemlər hansı sahədədir demək olar sizə təbii? Ümumiyyətlə, mən deyim ki, döyüş hazırlığının həddi yoxdur. Dünyada belə ordu yoxdur ki, desin ki, biz bugün kifayətlənirik döyüş hazırlığımızdan. Bu birbaşa davamlı bir prosesdir. Ancaq bununla yanaşı günü-gündən Azərbaycan silahlı qüvvələri güclənir. Və mən xüsusi qeyd etmək istəyirəm ki, zabit, kizir heyətin professional hazırlığının daha yüksək səviyyədə təşkil olması üçün biz bugün xüsusi proqram tərtib eləmişik. Başlayaraq hərbi məktəbdən, onun təhsil müəssisələrinə onun proqramını təzədən işləmişik. Daha çox bunların yeni döyüş şəraitinə uyğun təlimlərin təşkili. Mənim göstərişimlə ümumiyyətlə döyüş hazırlığının 70% səhərədə keçirilməlidir və onun 30% gecə vaxtı keçirilməlidir və döyüş hazırlığı birbaşa döyüş şəraitinə uyğun keçirilməlidir. Və bu öz artıq nəticəsini verir. Mən deyim ki, bugün Azərbaycan iqtisadiyyatı imkan verir ki, biz döyüş hazırlığını daha çox döyüş texnikasından istifadə edək, daha çox döyüş sursatlarından istifadə edək. Bizim tanklarımız, toplarımız daha çox atacaq. Bu il və gələn il daha biz vertolyotlarımızın atəş qabiliyyətini artırmaq üçün biz əlimizdən gələni eləyirik. Və bu bir neçə ayda artıq öz nəticəsini göstərir. Bununla yanaşı, mən demək istəyirdim ki, bilikli kadrların müxtəlif vəzifələrə təyin olması da öz nəticəsini verir.
Biz misal üçün gətirək ki, biz hər bir hava qüvvələrin, hava ucumdan müdafiə qüvvələrin, zabitlərin həm xaricdə oxuması, qardaş Türkiyədə və digər dövlətlərdə, digər peşə zabitlərin beləcə təcrübə mübadiləsi aparması təbii ki, bunlar hamısı nəticə verir. Mən qeyd eləmək istəyirəm ki, bu bizim ümumiyyətlə silahlı qüvvələrimizin belə deyək, cənab prezidentin tapşırığı ilə həyata keçirilən islahatlar artıq nəticəsini verir. Və düşmən təbii ki, bundan ehtiyatlanır və təxribat yaradır. Zakir Bey, siz Moskvada da oldunuz nazir olandan sonra. Buna qədər Brüsselde de olmuşdunuz NATO'nun toplantısında. Böyle bir sual veririm. Azərbaycan ordusunun xətti hansı istiqamətidir? Biz NATO'ya uyğunlaşırıq, yoxsa Rusiya silahlı qüvvələrinə? İlk növbədə mən Moskvada təbii ki SNG dövlətlərinin müdafiə nazirlərinin toplantısında da iştirak eləmişəm. Təbii ki biz bu bölgədə yaşayaraq bütün qonşu dövlətlərlə gərək öz münasibətimizi quraq, əlaqələrimizi quraq. Əgər Rusiyadan söhbət gedirsə, Rusiya Federasiyasından söhbət gedirsə, bizim yaxşı əlaqələrimiz var. Bunların inkişaf etdirir. Bizim həm hərbi təhsil, hərbi texniki əməkdaşlığımız var. Ümumiyyətlə təcrübə mübadiləsi var. Bu günlərdə müdafiə sənayesi ilə də bağlı yüksək səlahiyyətli insanlar Bəli. İkinci tərəfdən təbii ki, bizim ordunun inkişafında biz NATO'nun təcrübəsindən geniş istifadə edirik. Və buna bizə imkan yaradır ki, bizim müasir təcrübədən istifadə edərək ordumuzda tətbiq edir. Bizim təhsil sistemimiz sənədləşmiş işlənir NATO standartları ilə. Ancaq bir çətinliyimiz də var. Çətinlik ondan ibarət ki, NATO dövlətləri bizə silah satmırlar. Ona görə biz tam şəkildə bu standartlara keçmək üçün təbii ki, NATO silahı əldə etməliyik. Ancaq dünyada ikili standartların olması burada da bir yüzə göstərir. Ona görə ki, ermənilər Azərbaycanı təcavüz ediblər, 20% torpaqlarını işğal ediblər, ancaq Azərbaycan NATO silahı satılmır. Nəyə satılmır onlar bizə? Bu söhbət ondan gedir. Müharibəni nəzərə alaraq deyirlər ki, silah sizə, NATO dövlətləri sizə silah sata bilməz. Problem ondadır. Ona görə biz tüm dövlətlərin imkanlarını istifadə edirik və öz yeri şəraitimizə, təbii ki, imkanlarımıza baxaraq ordumuzu təmin edirik, təchiz edirik silahlar. Zakir mən indi qonşu ölkələrdən danışdıq birindən, amma İran da var, Türkiyə də var. Bunlarla hərbi əməkdaşlıq vəziyyətimizin yerdədir. Təbii ki, bizim böyük şansımızdır ki, biz qardaş Türkiyə ilə əməkdaşlıq edirik. Türkiyə NATO-nun ən güclü ordularından biridir. Mən deyim ki, dilimiz, millətimiz, bizim ümumi lider demişdi, biz bir millət, iki dövlətik. Bundan istifadə ilə biz təbii ki, Türkiyənin təcrübəsindən çox bəhrələnirik. Bununla yanaşı bizim qonşumuz İrandır. Mən özüm də möhtərəm cənab prezidentin səfərindən sonra İranda oldum. Yüksək səviyyədə səfər keçdi. Orada da yaxşı danışıqlarımız oldu. Sizin gələcək bu yaxınlarda İranın müdafiə naziri də. Mən onu mətbuatdan eşitdim. Özüm ancaq onu rəsmi dəvət eləmişdim. Ancaq rəsmi cavab eləm yoxdur. Yəqin ki inşallah gələr, burada görüşərik. Ona görə ki çox yüksək səviyyədə təşkil eləmişdi mənim səfərimi İrana və mən də istəyərdim ki burada yüksək səviyyədə təşkil eləyək. Bir şey də soruşum, Zakir müəllim, indi Ermənistan silahlı qüvvələrinin imkanları barədə danışdınız. Təbii ki, biz bunları mətbuatdan da bilirik. İndi hər halda Azərbaycanın müdafiəsinə cavabdeh olan Ali Baş Komandan sonra ikinci şəxs kimi siz bu barədə məlumat verirsiniz. Tamaşaçılarımızın məlumatı var. Ermənistan bəzən Azərbaycanın lift kəmərlərini təhdid edən bəyanatlarla çıxış eləyir. Bizim lift yataqlarımızı vurmaqla bağlı çıxış eləyir. Necə qorunur bu obyektlər? Nə dərəcədə onların dediyində həqiqət var? Ümumiyyətlə, onların dediklərinin 99%-də həqiqət yoxdur. Onlar həm, bilirsiniz, belə bəyanatlarla, təhdidlərlə Azərbaycana deyilən sözlərlə onlar daxili auditoriyaya aid olan məsələləri həll edirlər. Nə qədər desələr də, onsuz da görürsünüz ki, son vaxtlar biz onların mətbuatından da bunu görürük ki, onlarda, Bu istiqamətdə böyük problemlər var. Həm demografik problemlər var, həm iqtisadi problemlər var. Təbii ki, bunlar nə iləsə öz əhalisini sakitləşmədiyində, onlar da bunu deyirlər. Bizim neft kəmərində heç bir təhlükə yoxdur. Mən bunu sizə deyirəm və xüsusilə də bu məsələni biz digər dövlətlərlə də müzakirə etmişik. Türkiyənin, Gürcüstanla və bu yaxınlarda bizim yenə də üç tərəfli görüşümüz olacaq və yenə də bu məsələni biz bir dəfə də müzakirə edəcəyik. Cənab General, biz demək olar ki, xarici düşmənlə nəyin eləyəcəyimiz barədə kifayətlər məlumat aldıq. Qaydacıq bu mövzulara təzədən. Bir-iki sualım var. Bu artıq daxili düşmənlə mübarizə ilə bağlıdır. Daxili düşmən deyəndə mən birinci növbədə korrupsiyanı nəzərdə tuturam, rüşvətlə mübarizə nəzərdə tuturam. Bilirəm ki, çox amansız mübarizə başladınız. Nəticələr barədə nə demək olar bugün? Azərbaycan ordusunda korrupsiya
Rusya'nın birini sındırmak mümkün oldu mu? Yoksa hala biraz çekeceği bu? Bilirsiniz, ben Husi getirtmek istedim ki, Cənab Prezident bundan alakadar Husi tapşırıqları olubdu. Kimin əskərin payında, dövlətin malında gözü varsa onlara karşı ciddi mübarizə aparılır. Geləcəkdə də aparılacaq. Rütbəsinə, vəzifəsinə baxmayaraq onlara karşı qanunun bütün qüvvəsi ilə tədbirlər görüləcək. Təsvir olsun ki, belə hallar silahlı qüvvələrdə də olubdu və biz bunların qarşısını almağa çalışırıq və alacağıq da. Və desəm ki, indi tam alınıbdırsa, birdən sabah nəsə indi bizə çıxacaq, onu heç kim deyə bilməz və heç bir dövlətdə onu deməzlər sizə ki, korrupsiya tam şəkildə qarşısı alınıbdır. Bu mümkün deyil. Ancaq mübarizə bunların hansı dərəcədə aparılır, təbii ki, bu onun göstəricisidir. Silahlı qüvvələrdə korrupsiyanın mübarizə ciddi şəkildə aparılır. Artıq dəfələrlə mən müşavirələrdə qeyd etmişim, birdən kimisə ağlına gələr, indidən yayınsın öz fikrindən. Ona görə ki, gecə tezi bu üzə çıxacaq. Bununla yanaşı, mən demək istəyirəm ki, artıq bunun nəticələri də var. Bilirsiniz, Azərbaycanda məlumat almaq üçün çətin deyil. Hamısı bir-birinə ya tanışdır, ya qohumdur, ya da bir-birindən məlumat ötürür. Artıq biz tam şəkildə bilirik ki, bizim əskərlərin təminatında nə qədər irəliləyiş var. Cəbhə bölgəsində və digər hərbisilərində. Artıq deyək ki, təminatdan başqa digər məsələlərdə də sosial bərabərlik, xidmətə cəlb olunması, bunların hamısı ciddi nəzarətdədir və bu istiqamətdə də kimisə öz vəzifə borcundan sui-istifadəyə imkan verməyəcək. Biz yeni tendensiyaların şahidi oluruq, Zakir Məhəm. Əvvəllər, məsələn, belə şeyləri görəndə təəccüblənərdik, hətta şahımıza da gəlməzdi. Məsələn, biz görmüşük, orduya göndərirlər. Amma bir sıra çağırıcıları ordudan geri göndərirlər ki, problemləri var, tibbi komissiyaların yenidən yoxlanmasına ehtiyac var, hətta adamları zorla geri qaytarırlar ki, bizə belə əskər lazım deyil. Bu yenilikdir və mən buna görə sizə təşəkkür edirəm. Görürsünüz, mən burada ətraflı bir məlumat vermək istəyirəm. İlk növbədə mən bu problemlə əlaqədə heç kim günahlandırmaq istəmirəm. Niyə? Özüm bu sistemlə tanışam, özüm vaxtilə bu sistemdə də çalışmışam. İlk növbədə qeyd etmək istəyirəm ki, bilirsiniz, hansısa çağırışçını tam şəkildə müayinədən keçirtmək üçün buna imkan lazımdır. Təsvir olsun ki, bəzi bizim rayonlarda bu sayda bütün mütəxəssislər, bütün həkimlər yoxdur. Ona görə də tam şəkildə, mən demirəm hamısında, bəzi rayonlarda tam şəkildə çağırışını tibbi müayinədən keçirmək mümkündür. Müxtəlif, belə deyək, avadanlıq lazımdır. Ancaq bugün bəzi rayonlardan gələn çağırışlarda xəstəliklər üzə çıxır. Hətta mən həkimlərlə də, indi mən mütəxəssis deyirəm, həkimlərlə də müşavirə keçirdiyimdə onlar deyirlər ki, bəzi xəstəliklər var ki, onlar belə də üzə də vermirlər özlərini. Ancaq bir-iki gündən sonra görürsünüz ki, bir az fiziki cəhətdən bir az bunlar hərəkət eləyəndə başlayır bir üzə verməyə. Bizim bəzi, bilirsiniz ki, son zamanlar bizim gənclər indi fiziki hazırlıqdan uzaq olublar. Kompüterin qabında saatlarla vaxtlarını keçirdilər. Orduya gələndə elə ki, ilk günlərdən başlayır bu bir üzə verməyə. Ona görə bu baxımdan da mən heç kimi günahlandırmıram, ancaq bir müdafiə naziri kimi göstəriş vermişəm. Həm çağırışçıların, həm də biz, belə deyək, bir qrup yaratmışıq. Bizim səhərə tip məntəqələrimiz var. Artıq 30-dan çox bizim belə tip avadanlığına təcrüb olunmuş maşınlarımız var. Onlar daim hərbisələrdə olurlar. Daim əskərləri tibbi müayinədən keçirdilər və biz çalışırıq ki, əgər hansısa xəstəliyi var, ilk növbədən biz onu özümüz bilək və vaxtında qarşısını alaq. Mən sizə deyim, bax, bu qısa bir müddətdə bizim statistikada var. Ciddi şəkildə xəstəlik orduda azalıbdır. Bunun səbəbi, bir neçə səbəbi var. Həm tibbi müayinə, həm təminat, həm təcrizat və digər məsələlər. Və bu sevindirici haldır və biz ümid edirik ki, gələcək illərdə bunu daha aşağı səviyyə salaq. Amma bu günlərdə mən oxudum, yəni yenə də Azərbaycan əskərlərinin hansısa ehtiyatsızlıq ucbatından, yoxsa necəsə, yenədir ki, məsələ güllə atıb, öz əskər yollaşını desən həlak eləyib, qətlə getirib, nəsə belə bir şeylər olur. Bu, ümumiyyətlə, bu sahədə statistikanı necə tutuşdurursunuz, necə aparırsınız paralel? Azalır mı siz nazir təyin olundan sonra belə hallar, yoxsa elə həmin hallar qalır, intihar faktlarıdır, ehtiyatsızlıqdan güllələmə hallarıdır? Çox almayıbdır. Çox almayıbdır. Mən deyim ki, bilirsiniz, bir kontekstdə bunu baxmaq olmaz. Biz dünya orduları da izləyirik, vəziyyət necədir, onların statistikasına baxırıq. Dünyada bəşəriyyətdə gedən proseslərə baxırıq. Təbii ki, ekologiyadan tutmuş bütün məsələlər insanın psixologiyasına təsirini göstərir. Biz hətta mütəxəssisləri bu işə cəlb edirik. Ona görə ki, həm
psixoloji baxımından, həm dini baxımından biz bu məsələləri müzakirə edirik, aparıcı mütəxəssislərlə, hörmətli şeyximizlə danışmışdıq və sağ olsun, o da bizə yardımcı oldu. İndi mütəxəssislər hərbi hissələrə ziyarət edirlər, orada bizim əskərlərin qarşısında çıxış edirlər. Bu kompleks bir tədbirdir. Mən sizə deyim ki, ümumiyyətlə son zamanlar dünyada insanlara psixi təzyiq daha çox alıbdır. Bunun müxtəlif səbəbləri var. Təsəvvür edin ki, minlərlə insan silah əlində ön cəbhədə fəaliyyət göstərirlər. Təbii ki, ehtiyatsızlıqdan da olur, psixoloji durumundan da olur və digər məsələlər. Təbii ki, biz tədbirlərimizi görürük və görəcəyik və mən tam əminəm ki, qısa bir müddətdə bunların da qarşısı alınacaq. Tam şəkildə yox, bu mümkün deyil. Heç kim bunu eləyə bilməz, heç bir dünyada, heç bir ordu. Ancaq sayını azaltmasına biz tam əminik. Cənab General, irəlidən Azərbaycan Silahlı Qüvvələrinin bayramı gəlir, ordumuzun günü gəlir. Bu münasibətlə hansısa tədbirlər planı həyata keçiriləcəkmi, nəsə xüsusi bir planlar? Təbii ki, biz bayramlarımızı planlaşdırmışıq. İlk növbədə mən sizə deyim ki, möhtərəm cənab prezidentin rəhbərliyi ilə bu yaxınlarda silahlı qüvvələrin hissə və bölmələri, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının, sərhəd qoşunlarının iştirakı ilə birgə göstərici təlimlər keçiriləcək. Və möhtərəm cənab prezidentə onları təqdim olacaq. Bizim bayram tədbirlərimiz var, müxtəlif, belə deyək, digər tədbirlər, hərbi hissələrdə ictimaiyyətlə görüşlər var. Bugün mən zabit gizir heyətinə xidmətin mənzillərinin haçarlarını təqdim elədim. Məlumat üçün deyim ki, bu il biz 500-ə yaxın hərbi qulluqçulara xidmətin mənzilləri təqdim eləyəcəyik. Və digər tədbirlər, təbii ki, bayram tədbirləri biz həyata keçirdəcəyik. Elə bu tədbir də yaqın bayramla əlaqədərdir. Və təbrik edirəm bayramımızı, Azərbaycan Silahlı Qüvvələrinin təbii ki, yarandığı günü və Ali Başkomandanımızın ordunu etibar elədiyi şəxs olaraq sonuncu sualım elə Azərbaycan ordusunun hazırlığı barədədir. Bugün Azərbaycan Ali Başkomandanının əmrini yerinə yetirməyə Azərbaycanın müdafiə naziri başda olmaqla ordumuz nə dərəcədə hazırdır və necə hazırdır? Bugün Azərbaycan Silahlı Qüvvələri, möhtərəm cənab prezidentin, Silahlı Qüvvələrin Ali Başkomandanının hər bir əmrini yerinə yetirməyə tam hazırdır. Fürsətdən istifadə edib mən silahlı qüvvələrin şəxsiyyətini, veteranlarımızı, onların ailələrini, şəhid ailələrini bayramla təbrik edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.